Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz abituriyentlər. Birinci hissə test toplusu, səhifə 49, müxtəsər vurma düsturları, mövzu ibarətdir 17 sualdan. Baxaq. Birinci sual, A plus B-nin kvadratını almaq üçün, yəni A plus B-nin kvadratı bərabərdir. A minus B-nin kvadratı ifadəsinə hansı ifadəni əlavə etmək lazımdır? Yəni, bu deməkdir ki, üstə gəl x. Yəni, riziyyat olaraq belə adama şifayı daxil olur. A plus B-nin kvadratını açsaq, A kvadrat üstə gəl 2AB üstə gəl B kvadrat kimi bərabərdir. A minus B-nin kvadratını açsaq, A kvadrat minus 2AB üstə B kvadrat kimi və buradan x-i biz taparıq. A kvadrat, B kvadrat islah olunur. Sol tərəfə keçən zaman 2AB üstə gəl 2AB, 4AB alınar və x 4AB-yə bərabər olar. İndi üçüncü suala baxaq, 2-3 eyni tipdir. 6-da 5x üstə gəl 3y kvadrat vuraq 3y kvadrat minus 6-da 5x. Yəni, çoxadlı şəklində göstərin. Yəni, daha doğrusu, ifadəni sadələşdirin. Yəni, indi uşaq var, bir-bir vurub açır. Uşaq var, A minus B, A plus B-ni görür və A kvadrat çıx B kvadrat olaraq yanaşır suala. İndi, zövqdən asılıdır. Mən A kvadrat çıx B kvadrat olaraq yazım. Yəni, buna bir A kimi baxsam, yəni A plus B, A minus B kimi yanaşıram. A kvadrat çıx B kvadrat şəklində yəni, yazıram. 3y kvadratının kvadratı olur 9y üzəri 4 minus 36'da 25x kvadrat. Belə qalır. Sonra baxın, 4-5 eyni tipdə 5-ci suala baxaq. 16'da 9a kvadrat üstə gəl x üstə gəl 0 tam 25b kvadrat çoxədlisi x-in hansı qiymətində 2 ədlinin kvadratı olar. Ümumiyyətlə, belə baxanda, birincidən əslində, birinci hədd 4-də 3 A-nın kvadratıdır, gördüyünüz kimi. Üçüncü hədd 0 tam 10-da 5 B-nin kvadratıdır. Yəni, uclardan bilmək olur əslində. Yəni, o mənada bunu belə bağlayaq. 4-də 3 A üstə gəl 0 tam 10-da 5 B-nin kvadratı. Amma x-a nə düşür bilmək üçün? Yəni, x normalda birinci ilə ikinci hasilinin iki mislidir. Yəni, x bərabərdir. 4-də 3 A vuraq 0 tam 10-da 5 B vuraq 2 bərabərdir. Alınır burada 4-də 3 A B və bu cavabdır. Sonra 6-cı suala baxaq. A kvadrat üstə B kvadrat bərabərdir 101 və A plus B bərabərdir 13 olarsa A B-ni tapın. Yəni, bilmirəm, yəni, adamlar kvadratlar cəmini açır, adamlar bunun hər iki tərəfini kvadrata yüksəldir. Əslində, mən hər iki tərəfi kvadrata yüksəltməyi sevirəm. Yəni, kvadratlar cəmini açan da var, yəni, elə də olar. İstərsə, bu dəfə buradan daxil olun misala. Yəni, A kvadrat üstə B kvadratını köməkçi düstur vasitəsi ilə A plus B-nin kvadratı minus 2AB kimi açıram və açdıqdan sonra A plus B 13 olaraq verilmişdir. A plus B-nin yerinə 13 qoyuram açılışımda. Və buradan, üzr istəyirəm, 2AB bərabərdir 169 minus 101, yəni 68, AB bərabərdir 68 bölü 2, 34 alıram. İndi 7-ci sual da elədi, 8-ci suala baxaq. M minus 8A4-ün kvadratı bərabərdir 81A6B2 üstə gəl N üstə gəl P. Və MNP-nin hansı ifadələr, onlar nə olmalıdır ki, hansı bir hədli olmalıdır ki, eyniliyi alınsın. Belə baxanda bir hədlidən bilmək olur uşaqlar, elə deyilmi? Yəni, burada 81A6B2 normalda 9A3B-nin kvadratıdır. Bəli, kvadratıdır. Ona görə artıq M bilinir. Yəni, M burada 9A3B olmalıdır. Yəni, misal budur. Baxanda, istərsəniz bunu açın.
Birincinin kvadratı 81 A6 B2. Yani burada N harfi birinci ile ikincinin hasinin iki mislidir. Yani 2 vurak 9 akub B bile bir defalı yazmayayım. Vurak 8 A4. İşte gel ikincinin kvadratı. Yani P artık orada üçüncü hattır. Yani menfi 8 A4'ün kvadratı olur. 64 A üzeri 8. Yani burada 4 2'ye vurulur. Aynen. Ve artık bu indi. Yani olur orada 144 A7 B. Çünkü orada kuvvet üzeri toplanır. Menfi işareni belli nəzərə almaq unutmaya. O ince məqamdır. Dikkatli olaq. 7 B. Belə. Bu da indi. 64 A8. Sonra 10-cu sual ümumiyyətlə köhnə topluda ulduz daşıyırdı. Videolarım da var keçən il tədris ilində, amma yenə də sırası ilə gedirik. Yəni qeyd alacağım. Bərabərdir T olarsa A plus 2-nin kvadratı üstə gəl 2 böl A üstə gəl 2-nin kvadratı ifadəsini T ilə ifadə edin. Tamam. İndi uşaqlar, buradan bilmirəm, yəni müxtəlif cür olan, yəni birinci buradan biraz daxil olum. Yəni A kvadrat böl A üstə gəl 2 böl A kimi yazdım onu. Yəni mərkəzlər bərabər olan iki kəsrin cəmi şəklində yazdım. A kvadrat üstə gəl 2 böl A-nı. Burada A kvadrat A ixtisar olundu. Yəni A üstə gəl 2 böl A bərabərdir T alındı. Burada qalsın. Gəlin bunu açıq. A plus 2'nin kvadratı olur. A kvadrat üstə gəl 4 A üstə gəl 4. Ve üstə gəl. İndi bunu açalım. 4 böl A kvadrat. İndi tercüme ben böyle nesey açıram ebi yok. Üstə gəl birinci ile ikinci nesinin ikimizdir. 8 böl A üstə gəl 4. Tamam. Beraber. Uşaqlar. Uşaqlar. Burada bakın bu bir de bu. A üstəgəl 2 böl A'nın kvadratı değil mi? Bəli. Açılışıdır üstəgəl. De burada fikir verin. Bak 4 A'yla 8 böl A. Burada 4'ü mötərsə xaricinden çıxardan da A üstəgəl 2 böl A kalmış olur. Düz değil mi? Böyle. Bir de bu 4 kalır. Tek. Onu da koyaq burada. Üstəgəl 4 beraber. Gruplaşdırdım, səliqəyə saldım və A plus A böl 2 ilə yəni kontakt yaratdım. T qoyuram, burada A plus 2 böl A-nın yerinə T kvadrat olur, üstə gəl 4T. Üstə gəl 4 almış oluram, o isə T plus 2-nin kvadratıdır. Cavab odur. Sonra baxım nə var? 11-12 eyni tipdir. 12, 2017 3-cü qrup qəbul iştirak edib. Ola bilər yenə gəlsin. Yəni o qədər olur ki, qəbulda iştirak edən sual dəfələrlə, yəni bir neçə dəfə iştirak edir. Yəni 3 ildən bir eyni sualın gəlmə ehtimalı daha böyükdür. Onu da qeyd edim. Yəni çox böyükdür. Yəni mən belə hallara çox diqqət edənəm. Yəni ola bilər bu sual tipi yenə 2020-də də iştirak etsin. Deyilir ki, olarsa x kvadrat minus y kvadrat ifadəsinin qiymətini tapın. İndi adam var x, y-i yerinə qoyur, davam edir. Adam var bunu biraz sadələşdirir sonra. Yəni necə bəcər olar? A minus b, a plus b olaraq ilk öncə açıram. Bax belə, bərabər. Sonra yerinə qoyuram. Yəni elə də olar. X-in yerinə 5 üzəri 17, üstə 5 üzəri mənfi 17, minus y-in yerinə də y-in ifadəsini qoyuram. Qarşıda mənfi var deyə bu plus olur. Ona da diqqət edək. Vurulsun. X plus Y. Yəni 5 üzəri 17 plus 5 üzəri mənfi 17. Üstə gəl. Belə. Yəni A minus B, A plus B kimi yanaşdıqdan sonra qiymətləri yerinə qoydum. Burada nə olur? Birinci mötərizə 5 üzəri 17-lər islah olunur. 5 üzəri mənfi 17, üstə 5 üzəri mənfi 17, 2 vur 5 üzəri mənfi 17 deməkdir. İkinci mötərizə də 5 üzəri mənfi 17-lər islah olunur və 5 üzəri 17, üstə gəl 5 üzəri 17, 2 vur 5 üzəri 17 deməkdir bərabər. 2 vur 2, 4 olur və 5-lərin də üstü toplanılır. Mənfi 17, üstə 17, 0 olur və 5 üzəri 0, 1-dir. Çünki riyaziyyatda ədədin 0-cı dərəcənin qüvvəti 1-dir bildiyimiz kimi. O yüzden 4 vur 1, 4 alınır.
Sonra baxım nə gəlir? 13-cü suala baxaq. A plus B ədədlərinin fərqi 11 olarsa, yəni A minus B bərabərdir 11. Hasili 23, yəni A vur B bərabərdir 23. A plus B-nin kvadratını tapın. Bunu ilk öncə açıram. A kvadrat üstə gəl 2AB üstə B kvadrat kimi açdım. Və sonra AB-miz 23-dür. Burada AB-nin yerinə 23 qoyuram. O heç. Yəni olur A kvadrat üstə gəl B kvadrat üstə gəl 2 vur 23 46 bərabər. Sadəcə burada uşaqlar A kvadrat üstə B kvadratına mən daxil oluram. Onun iki cür düsturu var axı. Yəni A minus B-nin kvadratı üstə gəl 2AB də var. Onunla davam edirəm. Yəni A minus B-nin kvadratı üstə gəl 2AB kimi yazırım. A minus B 11'dir diye 11'in kvadratı üstü gel 2 vur AB yani 2 vur 23 ve hesaplayıram 121 üstü gel 92 2 vur canlı. Tamam. 14. sualda eyni tipte saxlayıram. 15. suala baxaq. N plus N bərabərdir kök altında 10. M'in bərabərdir 2. Olarsa N böl N üstə gəl N böl M kəsrin qiymətini, ifadəsinin qiymətini tapın. Burada nə edirəm? M'ni ortaq mərkəc alıram. Buna M dəfə, buna N dəfə. M'ə vurulur M kvadrat, N'ə vurulur N kvadrat kimi bərabər. Ve M kvadrat üstü N kvadratını köməkçi düstur vasitəsilə N plus N'in kvadratı çıx 2M'in kimi açıram. Ve sonra N plus N'in yerine kök altında 10 koydum. M'nin yerine de 2 koydum sürətində. Məxrəcində de M'nin yerine 2 koydum. Ve kök altında onun kvadratı kvadrat kök yapar 10 kalır. 2 vur 2 4 olur. Böl 2 3 alınır. Ve bu cavabdır. 16. sual da eyni tipdir. 17. suala baxaq. 17. sual köhnə tofuda yox idi. Bu da burada tək nömrədir. Yəni sadə də ola bilər gəlsin. Buraxmış. Blok inanmıram. Ardıcıl cüt natural ədədlər olarsa 4c kvadrat minus 4a kvadrat böl b ifadəsinin qiymətini, nisbətini tapın. Uşaqlar burada rəqəm qoymaq olar, x üsulu ilə getmək olar. Yəni həlli yolunun yazılması tələb olunan sual kimi düşsə, gələ belə yazalım. A-nı götürəm 2n plus 2, 2n plus 4, 2n plus 6. De, adam var x ilə daxil olur. Bunu x qəbul edir, bunu x plus 2 qəbul edir, bunu x plus 4 qəbul edir. Yerinə qoyub hesablayır. Yəni riyaziyyata qalsın. Amma məntiqə qalsa mən rəqəm qoyacağam. Yəni A, B, C. A olsun 2, B olsun 4, C olsun 6. Yəni həlli yolunun yazılması tələb olunan sual kimi düşsə heç, amma belə qapalı sual kimi düşsə rəqəm qoyacağam. C-nin yerinə 6 qoyum. 4 vur A, yəni olar. 4 vur A-nın yerinə 2-nin kvadratı, B-nin də yerinə 4 yazdım, hesablayıram. 4-ü çıxarsam metrizə xaricinə. Aşağıdakı 4-ə ixtisar olunur. Hesablamadı yani burada bile. 36 çıxdı 4, 32 cevaptır. Önce riyaziyatında yine deyirəm x, x plus 2. İsterseniz zaman bir riyaziyatını da göstereyim, ürəyimde kalmaz. C'nin yerine x plus 4 koyun. A'nın yerine x koyun. B'nin yerine x plus 2 koyun. Ve sadeleştirin. X plus 4'ün kvadratını açıram. X kvadrat plus 8, x plus 16 çıx x kvadrat. 8x plus 16 kalır. Orada da 8'i çıxardıram. Terzi haricinde x plus 2 kalır. Ve məxrəcdəki x plus 2 ne ixtisar olunur? 32 kalır. Yani yine de böyle 32. Bəs de. Yani mövzu bitti. 17 sualdır ama gördüğünüz gibi her sualdan bir tık qeydə aldım. Növbəti videomuzda ifadelerin ədədi qiymətlərinin hesablanması baxın neçə sualdır? 30'dur sualdır. Orada da o sualların her tipinden bir tane sizin için göstereceğim. Sağ olun, videonu beğenmeyi unutmayın. Uğurlar.